Türkiye Prezidenti Recep Tayyip Erdoğan Türkiye ve Azerbaycan arasında qida təhlükəsizliyi sahəsində əməkdaşlıq haqqında sazişi təsdiqləyib. Sazişə əsasən Azerbaycanın Qida Təhlükəsizliyi Agentliyi və Türkiyənin Kənd Təsərrüfatı ve Meşəçilik Nazirliyi idxal ve ixrac zamanı qida məhsullarının təhlükəsizliyini və yararlı olmasını təmin etmək üçün onların daşıdığı risk səviyyəsinə uyğun olaraq qida məhsullarının ekspertizasını həyata keçirəcək. Tərəflər idxal olunan qida məhsullarının yoxlanılmasını ölkələrin milli qanunvericiliklərində nəzərdə tutulmuş qaydada risklərin qiymətləndirilməsinə əsaslanan qida nəzarət sisteminə uyğun olaraq aparılmasına razılıq verəcəklər. Eyni zamanda tərəflər idxal edilən qida məhsullarının istehsal prosesi ilə yerində tanış olmaq və keyfiyyətə nəzarət sistemlərini araşdırmaq üçün yüksək riskli obyektlərə səfər etmə hüququna malik olacaqlar. Səfərləri ixrac edən tərəf əlaqələndirəcək. Tərəflər idxal zamanı uyğunsuzluq olduqda və milli qanunvericiliyin tələbləri yerinə yetirilmədiyi təqdirdə yüklərin qəbulundan imtina etmə hüququnu özündə saxlayacaq.